Вести с Дагестана. Danışır Mahaçkala. Axşamınız xeyir, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində Mahaçkala 105.6, Dərbənd 104.9, Xasavyurt 101 FM diapazonunda xəbərlər buraxılışını dinləyirsiniz. Mikrofon qarşısında jurnalist Zöhrə Musayeva, rejissor pult arxasında Mina xanım Mamayeva. Respublika rəhbəri Vladimir Vasilyevin keçirdiyi həftəlik müşavirədə qeyd olunub ki, iyun ayının 10-da uşaqlar kənd və şəhərlərdən düşərgələrdə istirahətə yola düşəcəklər. Müəyyən olunmuş müddətə sağlamlaşdırma düşərgələri uşaqların qəbuluna hazır vəziyyətə gətirilməlidir. Respublika rəhbəri Vladimir Vasilyev hazırda istirahət mərkəzlərinin sanitar həkimlər, yanğın söndürənlər, ictimai dairələrin nümayəndələri tərəfindən yoxlandığını vurğuladı. Мы должны будем провести очень тщательную, бескомпромиссную, комплексную проверку и приемку мест отдыха. Это должны быть безопасные места. Нужно будет провести отбор лучших и, в первую очередь, востребованных самими родителями и детьми лагерей, обеспечивать безопасный отдых. Cari yay istirahət mövsümündə valideynlərə uşaqların istirahət edəcəyi ərazilər və istirahət şəraiti nümayiş etdiriləcək. Bunun üçün Təhsil Nazirliyi vahid sinif saatı keçirəcək. Respublika Hökuməti Sədrinin müavini, Elm və Təhsil Naziri Umufazil Ömərova bu əlaqədə deyir. По сравнению с прошлым годом норматив финансовых затрат у нас увеличился на 455 рублей. Стоимость путевки на 21 день – это 16127 рублей. Respublika rəhbərinin tapşırığına əsasən birinci qrup əlillərin və əlil uşaqlı ailələrin mənzillə təminlə imkan verəcək layihə işlənib və həftəlik müşavirədə təqdim olunub. Layihənin tətbiqi məqsədi ilə Respublika büdcəsindən 300 milyon rubl vəsaitin ayrılacağı planlaşdırılır. Layihə çərçivəsində qeyd olunan kateqoriyadan olan vətəndaşların güzəştli ipoteklə mənzil əldə etməsi təklif olunur. Belə olduqda 10 il gedişində hər ay üzrə ödəniş 10 min rubldan yuxarı olmayacaq. Yedinaya Rusiyanın sədri Dmitri Medvedev bərk kommunal tullantıların ləğvi üzrə vətəndaşların ödəniş məbləğinin aşağı salınması barədə sərəncam imzalayıb. Müvafiq məlumatı Medvedev Vahid Rusiyanın Təmiz Ölkə Ümum Rusiya Ekoloji Forumu iştirakçılarına səsləndirib. İmzaladığım sərəncamda bərk kommunal tullantılarının dövriyyəsi üzrə tariflərə yenidən baxılması imkanı təmin olunur deyə o vurğulayıb. Ölkənin baş naziri eləcə də partiyanın Ekoloji Forumunda işlənmiş bir sıra təklifləri dəstəkləyib. Tullantıların müxtəlif növləri üzrə toplayan vətəndaşlar üçün güzəşlərin yer edilməsi, kənd ərazilərində yaşayanlara maliyyə yükünün azaldılması və s. Bundan əlavə, partiyaçılar fərqli tullantıların saxlanması sisteminin yer edilməsi təklifi ilə çıxış edib. Regionlarda tullantıların yığılmasının fərqli bir sisteminin tətbiqinə qarşı iddiam yoxdur. Bu işdə region rəhbərliyinin iştirakı isə mütləqdir, deyə Medvedev vurğulayıb. Onun sözləri ilə sistemin yenidən qurulması məhz region rəhbərliyinin qəbul edəcəyi qərarlardan asılıdır. Hökumət sədri bərk kommunal tullantılarının hesabını aparacaq. Vahid dövlət sisteminin təşkili və istehsal və istehlak tullantılarının ləğvi üzrə ərazi elektron modelinin işlənməsinə münasibətdə ideyanı dəstəkləyib. Bundan əlavə, ölkə regionlarında ekoloji göstəricilər barədə məlumatı əks etdirəcək xüsusi internet saytın təşkili gərəkliyi ilə də razılaşıb. Dərbənd şəhərində Rusiyanın və Azərbaycanın Daxili İşlər Nazirliklərinin xüsusi iş qrupunun müşavirəsi keçib. Tədbirdə Federal Daxili İşlər Nazirliyinin Şimali Qafqaz Federal Dairəsi üzrə Baş İdarəsinin rəhbəri Sergey Baçurin, Dağıstan üzrə Daxili İşlər Naziri Abdurəşid Məhəmmədov, Rusiya Daxili İşlər Nazirliyinin Beynəlxalq Əməkdaşlıq İdarəsinin rəhbəri Pyotr Popov, Azərbaycan Daxili İşlər Nazirliyinin Baş İstintaq Axtarış İdarəsinin rəisi Arzu Daşdəmirov və digər rəsmilər iştirak etmişlər. Toplaşanlar sərhədyanı ərazilərdə cinayətkarlıqla bağlı bir sıra məsələləri müzakirə etmiş, milli qanunvericilik normalarına və insan haqlarına ciddi riayət şəraitində operativ vəziyyətə təsir göstərəcək hüquq mühafizə formaları və üsulları barədə fikir mübadiləsi aparmışlar. Tərəflər qrup formatında idarələr arası qarşılıqlı fəaliyyətin mövcud təhlükə və o cümlədən
transmilli cinayetkarlıqla mübarizədə mühüm rola malik olduğunu qeyd edib. Söhbət əsnasında ötən 2018-ci ildə sərhədyanı ərazilərdə Granitsa Zaslon operativ profilaktiki əməliyyatın yekunları müzakirə olunub. Müşavirənin sonunda gələcək idarələr arası fəaliyyət barədə protokol imzalanıb. Maşqalada Rusiya Tarixim Mənim parkında əlamətdar Ümumrusiya imlası yazılacaq. Böyük vətən müharibəsi hadisələri ilə bağlı biliyin genişləndirilməsinə istiqamətlənən imla ölkənin bütün regionlarında təşkil edilir. Aksiya Vahid Rusiya Partiyasının Rusiya Tarix Cəmiyyəti, Rusiya Hərbi Tarixi Cəmiyyət və Qələbə Volontiyorları Rusiya İctimai Hərəkatının təşəbbüsü ilə Tarixi Yaddaş Federal Layihə çərçivəsində keçirilir. Beləliklə, may ayının 7-sində saat 13:30-da iştirakçılar 25 dəqiqə ərzində 20 suala cavab verməli olacaqlar. Yekun məlumat iyun ayının 12-sində diktantpobedi.rf saytında yerləşdiriləcək. Qələbə günü yaxınlaşmaqdadır. Adətən belə günlərdə bizə sülh, açıq səma bəxş etmiş cəbhəçilərimizin xatirələrini dinləyirik. Bugün də öncəriyyədə olan veteranlarımızdan biri Əli Mirzə İsayev nəvələri nəticə və kötücələrinin əhatəsində nə vaxt və necə cəbhəyə getdiyi, keçirdiyi qorxulu anlar, ümumiyyətlə qələbəyə aparan yollar barədə ürək dolusu danışır. Veteran qürur hissi ilə cəbhə yoldaşlarını xatırlayır, sülhü, dinç həyatı qorumağa səsləyir. Müharibə başlananda 15-ci yaşa qədəm basan Əli Mirzə İsayev müharibə od alovunun nə olduğunu təsəvvürünə belə gətirə bilməzdi. Bir müddət sonra 424-cü atıcı alayının tərkibində Stalinqrad ətrafında bütün bu sözlərin kəsb etdiyi dəhşəti öz üzərində hiss etdi. Bütün bu sınaqlara sinə gərdi. Almanların belə tezliklə Stalinqrada dək çata biləcəyi gözlənilməz idi. Əskər və zabitlərin şəhərin müdafiəsi uğrunda misilsiz qəhrəmanlıq nümunələri hər birlərinin salnaməsinə yazılıb. Veteranın mükafatları, onların arasında 2-ci dərəcəli Böyük Vətən Müharibəsi ordeni artıq dinc illərdə onun evində yanğın baş verirkən məhv oldu. Bugün onun döşünü yalnız xatirə mükafatları bəzəyir. Qələbənin uzaq olmadığı və mütləq bizim qalib gələcəyimiz barədə xatirələri isə həmişə onunla yaşayır. Dünyanın bir sıra ölkələrində milyonlarla adamı birləşdirən Ümumrusiya Georgiev Linti aksiyası Kizlyar şəhərində start götürüb. Bugün aksiya dünyanın 70-dən çox ölkəsində və Rusiyanın 85 regionunda baş alıb. Xatırladaq ki, ilk Georgiev Linti aksiyası 2005-ci ildə keçirilib və hər il Qələbə günü ərəfəsində davamını tapır. ...18 milli teatr ən yaxşı tamaşalarını Dağıstana gətirib. Bugünlər Mahaçqalada Beynəlxalq Xəzəryanı Dövlətlərin Milli Teatr Festivalı keçir. Respublika sakinləri aktyor ifaçılığının gözəlliyini izləyir. Festival Respublikanın bir çox sakinləri üçün Dağıstanı tərk etmədən doğma dildə teatra tamaşa etmək imkanı verir. 7 gün ərzində 18 teatr kollektivi tamaşaçılar qarşısında çıxış edəcək. Teatr qruplarının ustalığını isə Mütəbər münsiflər heyəti izləyir. Tamaşalarla yanaşı ən yaxşı rejissor işi, ən yaxşı qadın və ən yaxşı kişi rolu, geyim üzrə rəssam işi sonda dəyərləndiriləcək. Siz xəbərlər buraxılışını dinlədiniz.